gecə Birləşmiş Ştatlar Konqresinin nümayəndələr palatası isə Prezident Barack Obama'nı məhkəməyə vermək qərarına gəlib. Kapitoliyada keçirilən səsvermənin nəticələri ilə Respublikaçı qanunvericilər demokratları şoka salıb. Ən son məlumatları indi aynısını Washington bürosundan Sevinc Osman qızından öyrənəcək. Sevinc, Obama'nın məhkəməyə verilməsini sadə Amerikalılar eləcə də həm yerlərimiz necə qarşılayıb? Salam Natəva. Baxın, bugün dünyada nələr baş verir? Fələstində uşaqlar ölür. Ukraynadakı gərginlik. Konqresi nümayəndələr palatası isə hansı məsələyə səs verir? Prezidenti məhkəməyə vermək. Heç şübhəsiz ki, bu hakimiyyət balansının pozulmasının daha çox siyasi rəqabətin təzahürlərindən biridir. Belə ki, Obamanı dəstəkləyənlər deyirlər ki, o bu islahatları özü ailəsi üçün deyil, milyonlarla az və orta gəlirli Amerikalı ailəsi üçün edib. Və deməliyəm ki, bu proqramdan bəhrələnənlər arasında minlərlə Amerika azərbaycanlısı da var. Belə ki, indi gəliri 93 min dollardan az olan Amerikalılar bu islahatlardan faydalana və qismən və ya tam ödənişsiz tibbi səhiyyədən istifadə edə bilirlər. Amerika azərbaycanlılarının əksəriyyəti isə məhz elə bu kateqoriyaya mənsubdur. Onlar belə də deyirlər ki, qoyun prezident öz işini görsün, çünki bu qanun qüvvəyə minəndən sonra onlar rahat nəfəs almağa başlayıblar. Belə ki, ABŞ-da pulsuz səhiyyə anlayışı ümumiyyətlə yoxdur. Lakin unutmayaq ki, Amerika hər halda kapitalist cəmiyyətidir və respublikaçıların nəzərincə əgər yoxsul öz uşağını müalicə etdirə bilmirsə, burada onun öz günahı da var, o yoxsul olmasın. Amerikanın mühakimə sistemini nəzərə alsaq, deməliyəm ki, bu məhkəmə prosesi əgər başlanarsa, aylar deyil, illər uzun davam edə bilər. Barack Obamanın prezidentliyi müddəti isə 2 il sonra başa çatır.